Bəli, yeni mövzumuz var və yeni mövzumuzla bağlı artıq həmkarım Nübar Əbilqızı da bizim efirimizdədir. Həmçinin qeyd etdiyim kimi qonağımız da olacaq. Hər vaxtınız xeyir, hər birinizi salamlayıram efirimizdə. Mən qeyd edim ki, bir daha hər vaxtınız xeyir, elə sənin də izləyicilərimizin də axşamı xeyir olsun. Qonağımızı təqdim edim ki, bugün bizimlə vəkil Vamiq Şükürovdur. Xoş gəlmisiniz Vamiq müəllim. Sağ olun, təşəkkür ki, dəvətimizi qəbul etdiniz. Vamiq müəllim əslində Murad, yəni bir mövzu ilə əlaqədar bizim studiyamızdadır ki, çalışdıq ki, bu məsələ biraz, indi mən açıqlama verəcəm söhbət nədən gedir. Bu məsələ əslində bütün zamanların ən aktual və həssas mövzularından biridir. Uşaqlarla bağlı danışaq. Uşaqların hüquqlarından və valideyn məsuliyyətsizliyindən yola çıxaraq. Qeyd edim ki, izləyicilərimiz üçün Kanadada belə bir hadisə baş verib ki, 6 aylıq uşaq atasının unutqanlığı nəticəsində maşınında, şəxsi maşınında unudulub və ata bəlli bir müddət sonra yaxınlaşıb baxçaya ki, mən əslində uşağı sizə gətirmişəmmi? Mən xatırlamıram. Onlar da söyləyiblər ki, yox, yəni kameraları açıb baxa bilərsiniz ki, bizdə belə bir hal baş verməyib. Yəni uşaq bizə gətirməmisiniz. Aşa veriblər uşağı və uşaq maşından, yəni atanın maşından çıxıb qeyd edim ki, bir daha 6 aylıq uşaqdır və həyatını boğularaq havasızlıqdan itirib. Burada da əsas məsələ təbii ki, valideyn məsuliyyətsizliyidir. İstədik ki, bu mövzunu Azərbaycana daşıyaq, yəni bu kimi hallar istənilən ölkədə baş verir və vermə ehtimalları da yüksəkdir. Çünki hal-hazırdakı dövrümüzdə istər bizim başımız gündəlik qayğıları olsun, istər ən əsası mən deyərdim ki, Vamiq müəllim, telefonlara, texnologiyaya başımız həddindən artıq çox qarışıb və bunun nəticəsində ya uşaqlara düzgün qayğının ayrılmaması bir başqa məsələ, hüquqlarımızı bilməmək bu ayrı məsələ. Azərbaycanda belə bir hal baş verərsə, Vamiq müəllim, bunun cəzası nədir? Qeyd edim ki, ilk öncə Kanadada heç bir cəza verilməyib, çünki bu araşdırılacaq deyilib. Ortaq hələ ki, məxrəcə gəlinməyib. Azərbaycanda belə bir hal baş verərsə, cəzası nədən ibarətdir? Deməli, hər bir valideynin Azərbaycan Respublikasının Ailə Məcəlləsinə görə, o cümlədən də Konstitusiyasına görə uşağa ciddi şəkildə baxmaq, onun təhlükəsizliyini, salamatlığını təmin etmək və eyni zamanda onu düzgün şəkildə, qanunlara və hüquq uyğun şəkildə tərbiyə etmək borcu var. Heç təsadüfü deyil ki, Konstitusiyada qeyd olunur ki, uşaqlara saxlamaq valideynin həm hüququdur, həm də borcudur. Bəli. Burada unutmaq lazım deyil ki, valideyn mənim uşağımdır, yalnız mənə məxsusdur, mən necə istəsəm tərbiyə edərəm deyə belə bir yanaşma olmamalıdır. Təəssüflər olsun ki, bugün cəmiyyətdə belə bir tendensiya da var ki, valideynlər uşağa bir növ mülkiyyəti kimi baxırlar. Bəli. Və hesab edirlər ki, digər şəxslər və dövlət qurumları onlara müdaxilə edə bilməz. Azərbaycanda belə bir hadisə baş verərsə, bu ehtiyatsızlıqdan adam öldürmə də hesab oluna bilər. Hətta. Çünki ehtiyatsızlıqdan adam öldürmə o zaman baş verir ki, şəxs müəyyən qaydalara, həm təhlükəsizlik qaydalarına, eyni zamanda yerini yetirməli olduğu bir çox vəzifə öhdəliklərinə əməl etmir və əməl etməli olduğu halda əməl etməkdən yayınır, belə deyək, ehtiyatsızlıq edir, ehtinasızlıq edir və yaxud özünə güvənir və nəticədə bu ölümlə nəticələnə bilərsə, bu ehtiyatsızlıqdan adam öldürmə sayılır və buna görə Azərbaycan Respublikasının Cinayət Məcəlləsində ciddi şəkildə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Vamiq müəllim, yəni bu əslində uşağın da olsa, lap belə ailə üzvün də olsa, yəni heç bir aidiyyatı yoxdur. Heç bir aidiyyatı yoxdur və heç təsadüfi deyil ki, bəzən evdə silah olur və bu silahı bəli, ata və ana öz peşəsi ilə bağlı bir xidməti silah kimi istifadə edir. Tutaq ki, polis nəfərdir bəli. Və digər zabit qismində silah saxlayır. Əgər silahı açıq saxlayarsa və uşaq da onun açıq saxlanması nəticəsində silahdan istifadə edib özünün və digərlərinin ölümünə səbəb ola bilərsə, bu yenə də ehtiyatsızlıqdan adam öldürmə. Adam öldürmə. Yəni bu normal bir şey kimi qəbul olunur. Çağırıq valideynlər də hesab edirlər ki, uşaqlar onlarındır. Onlarla necə istəsələr davrana bilərlər bəli. Və nəticədə də onlar məsuliyyətə cəlb olunanda təəccüblənirlər. Vamiq müəllim, bəs qeyd etdiniz ki, artıq yəni bu cinayət məcəlləsi, yəni adam öldürməyə qədər gedib çıxır. Bəli, ehtiyatsızlıqdan. Ehtiyatsızlıqdan. Belə bir sual istəyərdim ünvanlayım ki, uşaqların öldürülməsi ilə təbii ki, bağlı, yəni cəzalar biraz daha mənə elə gəlir ki, həssasdır. Bu baxımdan, yəni çox yaşlı, yəni yaşı çox olan insanlara nisbətdə, yetişkin insanlara nisbətdə bilirik ki, 18 yaşa kimi uşaq hesab olunur. Bəli, bəli. Yəni burada nə kimi incə məqamlar var?
Ümumiyyətlə bir çox cinayətlərin törədilməsi cinayət məcəlləsinə görə ağırlaşdırıcı hallar hesab olunur. Əgər zərərə məruz qalan, sağlamlığına ziyan dəyən və ya ölümü ilə nəticələnən subyekt uşaqdırsa, 18 yaşına çatmamış, 17 yaşına çatmamış şəxsdirsə, bu zaman cinayət məcəlləsində ayrı-ayrı maddələrdə ağırlaşdırıcı hal kimi göstərilir. Məsəl üçün, şəxs əgər az yaşlı şəxsi qəsdən öldürərsə, qəsdən, bu 18 yaşından yuxarı uşağın öldürülməsi ilə eyni deyil. Az yaşlı uşağa görə daha ağır cəza, yəni iki qat deyərdik. Bəli, daha ağır cəza nəzərdə tutulur. Yəni, ümumiyyətlə, biz bu sahədə kifayət qədər araşdırmalarımız var və indiyənə qədər baş vermiş uşaqlarla bağlı hüquq pozuntuları nəticəsində biz deyə bilərik ki, burada ilk öncə valideynlərin təfəkkür tərzi dəyişməlidir, xanım. Bu çox önəmli məsələdir. Bəli. Təəssüflər olsun ki, Azərbaycanda hazırda qloballaşma şəraitində bu elmi-texniki tərəqqinin nailiyyətlərindən, o cümlədən də bu telefon, internet və digər nailiyyətlərdən valideynlər o dərəcədə istifadə edirlər ki, bu artıq onların öz uşaqlarını tərbiyə etmək və saxlamaq vəzifəsinə belə mənfi dərəcədə təsir edir. Yəni, baxırsan ki, valideyn günün bir hissəsini, böyük bir hissəsini, təəssüflər olsun ki, həmin bu telefon və internetlə keçirir və bu da son nəticədə uşağın belə deyək də, düzgün olmayan şəkildə müəyyən hüquqazit hərəkətləri törətməsinə gətirib çıxarız. Bəli, yəni əslində elə yəni ortaq olaraq eyni düşüncəni düşünürük və hüquq da əslində bizim düşündüyümüzü tənzimləyir ki, uşaqlar mövzusunda vəziyyət bir qədər daha həssasdır. Azərbaycanda uşaqların ümumiyyətlə müdafiəsi necə tənzimlənir, Vamiq müəllim? Yəni hansı qanunlar çərçivəsində tənzimlənir? Ümumiyyətlə Azərbaycan həm konstitusiyada uşaqların hüquqlarının müdafiə olunması nəzərdə tutulur. Eyni zamanda Azərbaycan uşaq hüquqları haqqında beynəlxalq konvensiyaya qoşulmuşdur və ayrıca uşaq hüquqları haqqında qanun da qəbul olunmuşdur. Eyni zamanda Azərbaycan Respublikasının prezidenti tərəfindən uşaq hüquqlarının müdafiəsi barədə fərman da imzalanmışdır və ümumiyyətlə uşaqların qorunması ilk növbədə qanunvericiliklə valideynlərin üzərinə qoyulmuşdur. Daha sonra bu icra hakimiyyət orqanlarında, yəni yerli icra hakimiyyət orqanlarında 7 yaşına çatmayanların işləri üzrə komissiya, o cümlədən qəyyumluq və himayədarlıq qurumları var ki, bunlar birbaşa uşaq hüquqlarının müdafiəsindən sorumludurlar, məsuliyyət daşıyırlar və əgər təəssüflər olsun ki, bizdə uşaq hüquqlarının qorunması ilə bağlı problemlərdən biri də ictimai xəbərçilik institutunun inkişaf eləməməsidir. Yəni, biz biraz başqasının uşağına zorakılığı həm onların öz valideynləri, həm də digər şəxslər tətbiq edəndə bu barədə səlahiyyətli dövlət qurumlarına məlumat verməyə özümüzə sığışdırmırıq əxlaqa zidd sayılır. Hətta bunu Vamiq müəllim biz ictimailəşdirmirik. Amma bu bizim düşünürəm ki, mental dəyərlərimizdən irəli gəlir. Amma bu əslində bu düzgün deyil. Belə deyək də Azərbaycanın mental dəyərləri bir çox hallarda müsbət xüsusiyyətlərinə xarakterizə olunur. Amma mental dəyərlərin bəzi hissələrə bax o cümlədən həmin bu məsələdə ictimai xəbərləşmənin olmaması, qınaq etmənin olmaması son nəticədə uşaq hüquqlarının müəyyən dərəcədə pozulmasına gətirib çıxarır. Yəni Azərbaycanda bir qonşu uşağının valideyni tərəfindən döyüldüyünü və ya ona yaxşı baxmadığına görə uşağın nəzarətsiz qaldığını gördükdə ilk öncə səlahiyyətli qurumlara müraciət eləməlidir. Bu qurum olmalıdır məktəb, bu qurum olmalıdır yerli icra hakimiyyət orqanlarının 7 yaşına çatmayanların işləri üzrə komissiya, o cümlədən polis qurumları olmalıdır və bu çox ciddi olmalıdır. Nəzərinizə çatdırmaq istəyirəm ki, əgər bir valideyn başqasının uşağı ilə bağlı belə məsələlərdə səlahiyyətli qurumlara müraciət eləmirsə, onun öz övladı da gələcəkdə təhlükə altına düşə bilər. Təbii ki. O bilməlidir ki, onun da övladına qarşı kimsə hüquqazit hərəkət edərsə və ya baxımsız qalarsa, bu zaman onun qonşusu da, məktəbdə olan digər müəllimlər də, o cümlədən valideynlər də onun öz övladına da bir canı yanaşa bilərlər. Təbii ki. Mən elə Azərbaycandan danışırıq, qeyd edin ki, çox yox. Bu ilin ilk aylarındaydı, səhv etmirəmsə, çünki qış aylardan təsadüf edirdi. İki uşağın sosial şəbəkədə görüntüləri yayılmışdı ki, uşaqlar valideynləri tərəfindən döyülmüşdü, hətta çölə atılmışdı. Hər hansı bir insan, bir vətəndaş onu görmüşdü və uşaq sığınacağı bilirsiniz ki, fəaliyyət göstərir. Həmin uşaqlara sığınacağa gətirib, daha sonra həmin o şəkilləri paylaşdılar və çox böyük ictimai qınaq
yaradıldı. Ondan sonra bilən, bilməyən hər kəs artıq bu axına, bu hashtag-ə qoşulmağa başladı ki, əslində baxın, siz dediyiniz məqama gəlib çıxırıq ki, yəni mən o, siz o bu əlimizi daşın altına atmasaq, əslində bu heç də aktuallaşan bir məsələ olmaz. Biz valideyn məsuliyyətsizliyindən danışırıq ki, valideyn məsuliyyətsizliyi, yəni Azərbaycan qanunlarında nələrlə tənzimlənir? Yəni nədir əsas olaraq, yəni hüquqda bunun yeri hansılardır ki, nələr valideyn məsuliyyətsizliyi hesab olunur? Deməli, valideyn məsuliyyətsizliyi ilə bağlı Azərbaycan Respublikasında kifayət qədər məsuliyyət tədbirləri nəzərdə tutulmuşdur. Bu cinayət məcəlləsində, o cümlədən inzibati xətalar məcəlləsində və mülki məcəllədə nəzərdə tutulmuşdur. Ümumiyyətlə, ilk öncə onu qeyd etmək lazımdır ki, əgər uşaq nəzarətsiz qalarsa və bu nəzarətsiz qalma nəticəsində müxtəlif mənfi vərdişləri belə deyək, öyrənərsə və bu vərdişlərin alüdəçisi olarsa, bu zaman yerli icra hakimiyyət orqanlarının qəyyumluq və himayədarlıq qurumlarının tam hüququ var ki, həmin valideynə qarşı cərimə tətbiq etsin. İnzibati xətalar məcəlləsi ilə. Əgər o həmin cərimə öz faydasını verməzsə, bu zaman həmin qurumun ixtiyarı var ki, uşağın valideyni hüquqlarından məhrum edilməsi üçün məhkəməyə müraciət eləsin. Bu, yəni məsələnin belə deyək də sırf uşaq hüquqlarının ilə təminatı ilə bağlı əsas mexanizmdir. Digər tərəfdən, əgər uşaq nəzarətsiz qalarsa, digər şəxslərə ziyan vurarsa, tutaq ki, deyək, uşağa valideyn nəzarət eləmir, uşaq gedir kiminsə maşınının pəncərəsinə girir və yaxud da hansısa əmlakına çox ciddi şəkildə ziyan vurur, yanğın törədilir, oğurluq olur. Burada iki əsas qayda nəzərdə tutulmuşdur. Əgər uşaq 14 yaşına çatana qədər bu pozuntu törədilmişdirsə, hər bir halda valideyn dəymiş maddi zərəri ödəməlidir. Valideyn burada bir halda maddi zərəri ödəməkdən azad olunur ki, həmin zərərin vurulmasında valideyn onun təqsiri olmadığını sübuta yetirə bilsin. Bu da demək olar ki, mümkün olan hal deyil. Çünki valideyn uşağı nəzarətsiz buraxır ki, belə bir hadisə baş verir. İkinci məsuliyyət tədbiri 14 yaşından 18 yaşına qədər olduqda yaranır. Bu zaman əgər həmin 14 yaşından 18 yaşına qədər olan uşaqların əgər müstəqil əmlakı, bildiyiniz kimi uşaq 15 yaşına çatdıqda valideynlərin razılığı ilə işləyə də bilər, pul da qazana bilər və gəlirləri də ola bilər. Əgər 14 yaşından 18 yaşına çatana qədər uşaqların müstəqil əmlakı, gəliri və ya ona hədiyyə ilə verilmiş hər hansısa bir belə deyək də mülkiyyəti, əmlakı varsa, bu zaman uşaqların vurduğu 14 yaşından 18 yaşına qədər uşaqların vurduğu zərərə görə uşaqlar öz əmlakları ilə məsuliyyət daşıyırlar. Yox, onların 14 yaşından 18 yaşına qədər olan uşaqların əmlakları yoxdursa, valideynlər o zərəri ödəməlidirlər. Yenə də deyirəm, bir halda ödəmirlər ki, zərərin onların təqsir üzbatından vurulmadığını sübut eləsinlər. Məsəl üçün, deyək ki, sübut olunsun ki, bu zərər əslində qarşı tərəfin əmlakına ziyan vurulan şəxsin özünün təqsir üzbatından olub. Və bu mülki məsuliyyətdir. Eyni zamanda cinayət məsuliyyəti də var ki, bu da ondan ibarətdir ki, bayaq əslində misalları gətirdik, elə xaricdə, Kanadada baş verən misal da ondan əlaqədardır. Əgər uşağın həyatı ilə əlaqədar olaraq valideynlər öz öhdəliklərini yerinə yetirmirlərsə, tutaq ki, evdə, məsəl üçün, deyək ki, qazı keçirmədən gecə yatırlarsa və yaxud da ki, deyək, digər tikintidə o cümlədən yanğın təhlükəsizliyi ilə əlaqədar olan müəyyən qaydaları valideynlər yerinə yetirmirlərsə və bunun nəticəsində uşağın sağlamlığına zərər dəyərsə və ya həyatdan məhrum olarsa, bu hər bir halda valideyn cinayət məsuliyyəti daşıyır və bu əksər hallarda da ehtiyatsızlıqdan adam öldürməyə hesab olunur. Bəli, bunun Vamiq müəllim, yəni hüquq qanununda həbsdə, yəni həbs cəzası da neçə ildən neçə ilə tənzimlənir? Adətən belə deyək, ehtiyatsızlıqdan adam öldürməyə görə qanunda 5 ildən 12 il müddətinə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Biz elə danışırıq ki, yəni valideynlər siz söylədiniz, qazı açıq qoyma, çay dağılma, qaynar su filan. Ən çox, yəni bax son zamanlar biz görürük ki, ön oturacaqda uşaqları otuzdururlar və kəmərdən istifadə edilmir. Bəli, bu da inzibati xətalar məcəlləsi. Bildiyiniz kimi inzibati xətalar məcəlləsinə görə valideyn əgər uşağı ön oturacaqda əyləşdirərsə, bu hər bir halda inzibati pozuntu sayılır və buna görə valideyn sırf yəni bu hərəkətin olmasına görə cərimə cəzası ilə məsuliyyət daşıyır. Səhv etmirəmsə bu cərimə cəzası 100 manat məsuliyyət.
məbləğində qanunla inzibati xətaları məcəlləsi ilə müəyyən olunmuşdur. Eyni zamanda həmin qaydanın pozulmasına görə, tutaq ki, uşaq qarşıda otuzdurulmağa görə xəsarət alarsa, məsəl üçün maşın yüksək sürətlə gedərsə və bir anlığa dayandıqda və digər avtomobillə toqquşarsa, buna görə qarşıda oturmağa görə uşağa ziyan dəyərsə, buna görə də valideyn hətta cinayət məsuliyyəti də daşıya bilər, sağlamlığa ehtiyatsızlıq ağır şəkildə zərər vurmaya görə ehtiyatsızlığa ağır şəkildə zərər vurmağa görə məsuliyyət daşıya bilər. Bəli, əslində çox yəni uşaqları qanun hər birimizi qoruyur təbii ki, amma fikir verirsinizsə uşaqların qorunması hətta o mən dediyim kimi 2-3 qat daha çox tənzimlənir və amma buna baxmayaraq yenə də mən bəzən yolda gedəndə görürəm uşaqların başlarını o maşından çıxarırlar, əllərini çıxarırlar. Biz də tez-tez rastlaşırıq, özümüz də sürücüyük. Elə bu yaxınlarda belə bir hadisə ilə rastlaşdıq. Yəni valideynlər bəzən belə deyək, əslində evlənərkən bir çox hallarda valideynlər əslində uşaqla bağlı məsuliyyətlərini dərk etmirlər və başa düşmürlər ki, ümumiyyətlə belə bir hansı hallarda uşaqla hansı cür rəftar eləmək olar. Məsəl üçün, valideynlər çox rahat bir şəkildə hesab edirlər ki, uşaq əylənir, özü üçün maşının lükundan əlini çıxardır bayra, orada deyək ki, uşağa sərin dəyər və ya digər sürücülərə baxır və bunu əslində elə hesab edirlər ki, bu uşağın xeyrinədir. Təəssüflər olsun ki, Azərbaycanda, yəni bax bu belə kimi hallar var ki, valideynlər hesab edirlər ki, bizim etdiyimiz hərəkətlər uşağın xeyrinədir. Onun əslində sevinməsinə, belə deyək də, yaxşı bir şəkildə rahatlanmasına gətirib çıxarır. Yox, elə deyil. Valideynlər hər bir halda əgər uşağı dünyaya gətiriblərsə, onlar başa düşməlidirlər ki, uşağı tərbiyə etmək həm də valideyn üçün bir növ istirabdır, əziyyətdir. Ona görə bunun məsuliyyətini başa düşməlidirlər. Yəni uşağı üzr istəyirəm, buyurun, buyurun, buyurun. Yəni uşağı hesab edirlər ki, məsəl üçün, əgər uşağı sakitləşdirmək üçün, onunla müxtəlif oyunları oynamamaq üçün, ona nağılları söyləməmək və digər belə deyək də vəzifələrini qanuna uyğun şəkildə, əxlaqa uyğun şəkildə yerinə yetirməyin çətinliyinə görə bəzən uşağı nəzarətsiz buraxırlar. Bəli. Bəzən uşağı siz dediyiniz hallara bəli, yol verirlər. Bütün günü biz planşetli telefonlu uşaqlar görürük ki, saatlarla. Mən hətta deyərdim ki, buna görə əgər uşaqda bunu əgər səlahiyyətli qurumlar, o cümlədən əsas qurum burada yerli icra hakimiyyət orqanlarının qəyyumluq və himayədarlıq qurumlarıdır. Bax belə hallar kimi müəyyənləşdirsələr ki, uşaqlar ümumiyyətlə bütün günü valideynlərin məsuliyyətsizliyinə görə saatlarla cizgi filminə baxırlar, saatlarla telefondan istifadə edirlər, bəli, saatlarla tək qalırlar. Bəli. Bu ən azı valideynin çox ciddi şəkildə cərimələnməsi və növbəti dəfə faydasını verməsə uşağın onlardan alınması ilə nəticələnə bilər. Bəli, valideynin hüquqlarından məhrum olunma ilə nəticələnə bilər. Əslində siz bayaq çox incə bir məqama toxundunuz. Bunlar hamısı bir-biri ilə əlaqəli məvzulardır. Nəyə sözümü gətirəcəm? Siz söylədiniz ki, valideyn məsuliyyətini dərk etmirlər. Yəni, əslində qanunda nə göstərir? Qanun bizə göstərir ki, 18 yaşı tamam olmuş fərdlər, kişi və yaxud da qadın evlənə bilər. Bəli. 18 yaşına kimi hər bir fərd uşaq hesab olunursa, biz günümüzdə nə qədər uşaqların evləndirilməsini görürük. Düzdür, hal-hazırda bunun bu barədə ən çox təzyiqə məruz qalanlar xanımlar olsa da, biz bəzən görürük ki, 18 yaş olmamış bəylər də nə var nə var ailənin tək övladıdır, yaşı keçib artıq valideynin və nəvə görmək istəyir. Amma o uşaq özü heç böyüməyib və uşağın məsuliyyətini dərk etmir. Bu da nəyə gətirib çıxarır? Mən, təbii ki, bu mənim fikrimdir. Təcavüzlərdir, bütün xoşa gəlməyən hallardır. Düşünürəm ki, bax, bu istiqamətdən qaynaqlanır. Ümumiyyətlə, tez bir zamanda, yəni 18, hətta bəzi rayon yerlərində bəli, uşaqların 15-16 nikah yaşına çatmadan, gizli şəkildə dövlət orqanlarından gizli şəkildə qeydiyyata aldırmadan 15-16-14 yaşında evləndirilmələri, o cümlədən 18-19 yaşında evlənmələri əslində onların uşaqlarıyla düzgün şəkildə davranmamalarına gətirib çıxaran hallardan biridir. Ümumiyyətlə, belə deyək, bizim hüquq müdafiə tədbirlərimizdə, hüquq müdafiə fəaliyyətimizdə öz işlərimizlə bağlı ümumiləşdirmələr edirik tez-tez və gəldiyimiz yekun nəticələrdən də biri bundan ibarətdir ki, Azərbaycanda hazırda oğlan və qızların, o cümlədən kişi və qadınların əslində evlilik yaşları, mən bioloji yaşı nəzərdə tuturam, mental yaşı, psixoloji yaşları
əslində 26-27 yaşdan formalaşır. Tamamilə razıyam sizinlə. Bu yaşdan başlayaraq həm kişilər, həm də qadınlar öz məsuliyyətlərini dərk etməyə başlayırlar. Onlar bilirlər ki, uşağa necə baxmaq lazımdır. Onlar bilirlər ki, uşaqlara hansı hallarda uşağın dünyaya gətirilmə prosesi necədir? Yəni nə cürdə tərbiyə olunmalıdır? Bəli, tamamilə razıyam. Bu belə deyək də artıq öz təsdiqini tapmış bir yanaşmadır. Mən də tövsiyə edərdim üzümü tuturam burdan valideynlərə ki, uşaqlarını belə deyək də tez bir zamanda evləndirməyə cəhd eləməsinlər. Bəli. Ən birinci onların ümumiyyətlə bu evliliyin məsuliyyətini daşıya biləcəklərmi? Bu suala cavab versinlər. Uşaqlarına baxa biləcəklərmi? Müstəqil şəkildə gəlir əldə edə biləcəklərmi? Bəli. Bu suallara tam cavab verilməlidir. Ondan sonra evlilik məsələsinə belə deyək, ciddi şəkildə yanaşmaq olar. Bəli. Vamiq müəllim, son iki sualımı da ünvanlayım. Qısaca olaraq bu mövzuda toxunaq ki, mən bayaq dedim təcavüz əslində. Biz son illərdə dünyada ən qədər bu heç xoşa gəlməz bir haldır ki, bu mövzular düzdür, yayılıb, amma Azərbaycanda bunun yəni uşaqlardan söhbət gedir yenə də. Qanunda həbs cəzası neçə ildən neçə ilə qədər tənzimlənir? Ona toxunaq daha sonra. Yəni konkret olaraq bəli, konkret. Siz uşaqların ölümü ilə bağlı məsələlər. Bəli, məsələn, təcavüz sonrasında ölən uşaqlar var. Ümumiyyətlə təcavüzə məruz qalıb gələcəyi çox böyük sual altında olan uşaqlar var. Bəli, travma yaşayan uşaqlar var. Ümumiyyətlə Azərbaycan Respublikasında zorlama cinayəti cinayət məcəlləsinin 149-cu maddəsi ilə tənzimlənir və həmin məcəllə maddədə göstərilir ki, əgər zorlanan şəxs az yaşlı uşaq olarsa, 7 yaşa çatmayan şəxs olarsa, onun cəzası çox ciddi ağır formada cəzalandırılır və burada 15 ildən 20 ilə qədər, o cümlədən ölüm ömürlük azadlıqdan məhrum etmə cəzası da nəzərdə tutulur. Və hesab edirəm ki, buna da Azərbaycan məhkəmələri çox ciddi yanaşırlar bu məsələyə və heç bir halda belə bir şəxsə güzəşt olunmur və eyni zamanda bu şəxslərin amnistiya vəf etməyə də düşməsi demək olar ki, qeyri-mümkündür. Hətta. Yəni, bəli, çünki Azərbaycan Respublikasında amnistiyanın tətbiq etmə qaydaları var. Həmin qaydalarda bir qayda olaraq bu tipli cinayətlərin amnistiyaya düşməsi mümkün deyil. Eyni zamanda bizdə Azərbaycan Respublikasının prezidenti yanında əfv etmə komissiyası var və həmin əfv etmə komissiyasında onlar öz fəaliyyətlərinin əsasnamələrinə uyğun qururlar. Orada da müəyyən cinayətlər var. O cümlədən də bu tipli cinayətlərin əfv etməyə düşməsi qeyri-mümkün hal kimi nəzərdə tutulmuşdur. Aydındır. Vamiq müəllim, son olaraq isə biz danışaq uşaq haqlarından ki, ümumiyyətlə uşaq haqları deyəndə hamımız əslində istər yəni valideyn olaq, istər valideyn olmayaq. Hə. Əslində azdan çoxdan bilirik nələrdir uşaq haqları, uşaqların qanunla qorunması. Amma bizi izləyən izləyicilərimizə də qısaca məlumat versək ki, uşaq haqları nədən ibarətdir? Nədir? Uşaqlar necə qorunur? Hansı haqları var? Nədən yararlana bilərlər? Təbii ki, Azərbaycandan söhbət gedir. Bəli. İlk növbədə uşaq düzgün şəkildə tərbiyələndirilmək hüququna malikdir. Yəni uşağı tərbiyə etmək valideynin ciddi şəkildə borcudur. Aydındır. Yəni bu valideyn heç bir halda deyə bilməz ki, mən uşağı istədiyim kimi tərbiyə edəcəm. Aha. Yox, valideynin borcudur ki, uşağı ən birinci hüquq uyğun, qanunlara hörmət ruhunda tərbiyə eləsin. Və bu uşağın ən müqəddəs və ən əsaslı hüquqlarından biridir. Və gələcəkdə bu düzgün olmayan tərbiyə nəticəsində uşaq belə deyək, narkomaniyaya, o cümlədən belə deyək, toksomaniyaya, müxtəlif cinayətlərə, oğurluqlara və digər hüquq pozuntularının törədilməsinə meyilli ola bilər və bu da çox ciddi məsələlərdir və ən əsas da bu vəzifənin, yəni uşağı düzgün şəkildə tərbiyə etməmək vəzifəsinin düzgün şəkildə icra olunmamasına görə valideynlər artıq qeyd etmişik, valideynin hüquqlarından məhrum etmədən tutmuş, ağır cinayət məsuliyyətinə qədər daşıyırlar. İkincisi, uşaqları saxlamaq, yəni maddi baxımdan saxlamaq valideynin ən ciddi vəzifələrindən biridir. Yəni əgər valideyn uşağa düzgün şəkildə baxmırsa, digər onu saxlayan valideynin həmin valideyndən, ona baxmayan valideyndən aliment almaq hüququ var. Bəli. Və bu da kifayət qədər ciddi şəkildə məhkəmələr tərəfindən nəzarətdə saxlanılır. Eyni zamanda uşağın normal şəkildə mənzildə yaşamaq hüququ var. Yəni valideynlərin borcudur ki, uşağı sanitariya qaydalarına uyğun olaraq yaşayış sahəsinin tələblərinə cavab verən mənzillərdə həmin uşağın saxlanmasına ciddi şəkildə fikir versinlər. Bundan başqa uşağın öz valideynləri ilə təbii olaraq
görüşmək, ünsiyyət saxlamaq, əylənmək hüququ var və bu təkcə bizim valideynlərin hüququ deyil, bu onların eyni zamanda borcudur. Təbii yəni ki. Uşaq normal şəkildə öz valideynləri ilə vaxt keçirmək, əylənmək, asudə vaxtın təşkil olunması hüququna malikdir və bu da valideynlərin çox ciddi vəzifə borclarından biridir. Eyni zamanda uşağın hüquqlarından biri onların evdə düzgün şəkildə dinlənilmək hüququ var. Hı-hı. Yəni uşağa da valideynlər elə yanaşmalıdırlar ki, onlar xüsusən 10 yaşından yuxarı onların məhkəmədə də sinif orqanlarında öz fikirlərini bildirmək hüququ var və valideynlər də bunu nəzərə almalıdırlar ki, uşaq öz müəyyən məsələlərə belə deyək də öz fikrini bildirə bilsin ki, gələcəkdə onun şəxsiyyəti düzgün şəkildə belə deyək ki, inkişaf eləsin və formalaşsın. Eyni zamanda uşağın hüquqlarından biri də ondan ibarətdir ki, o 15 yaşına çatarsa valideynlərin razılığı ilə işləmək hüququna malikdir. Bu da yəni onun əsas hüquqlarından biridir və nəzərinizə çatdırım ki, ümumiyyətlə uşağın formalaşmasında belə deyək, hüquqa uyğun fəaliyyətinin, mən öz sahəmdən danışıram, hüquqa uyğun fəaliyyətinin formalaşmasında, hüquq mədəniyyətinin formalaşmasında işləmək çox ciddi şəkildə, müsbət şəkildə təsir göstərir. Yəni hər iki valideyn razı olarsa və bu işlədiyi yer uşağın təhlükəsiz və əlverişli işləmək şəraitinə uyğundursa, uşaq işləyə bilər, gəlir əldə edə bilər və o gəlirlərdən də müstəqil şəkildə istifadə edə bilər. Eyni zamanda uşaqların belə bir hüquqları var ki, onlar məcburi şəkildə, yəni valideynlərin razılığı olmadıqda, 15 yaşından aşağı olduqda onların işlədilməsi tamamilə qadağandır. Təəssüflər olsun ki, biz bəzi sahələrdə bizim görürük uşaqlar restoranlarda, məsələn, mələk və digər o belə deyək də formada, o rollarında istifadə hətta nəinki Vamiq müəllim restoranlarda biz bugün sosial şəbəkə əsasında yaşayırıq ki, yəni valideynlər uşaqları üzərindən reklam edərək onları onlardan pul qazanırlar. Həm valideynlər, həm müxtəlif iş yerləri istifadədir. Bu tamamilə qadağandır. Belə bir şey olmaz və biz açıq deyim, bu fəaliyyətlə müxtəlif ticarət mərkəzlərində bəzən rastlaşırıq və bunu görəndə sona qədər mübarizə aparırıq. Hı-hı. Yəni bir neçə dəfə olub ki, biz bu fəaliyyətlə uşaqlığını yaşamışıq. Bəli, bəli. Və buna qarşı mübarizəmizi aparmışıq. Həmin yerin mühafizəçisinə məlumat vermişik və eyni zamanda mən yenə də burada ən əsas məsələ ictimai xəbərləşmənin olmağıdır. Bəli, qınağın olmağıdır və burada da əsas məsuliyyət də jurnalistlərin, sosial medianı işlədən qurumların, bəli, təşkilatların, televiziyaların üzərinə düşür. Bəli, maarifləndirmək. Amma sizə deyim ki, bu son illər Azərbaycanda inkişaf edir. Yəni təbii ki. Son hadisələr də bunu göstərir ki, biz bu məsələyə məsuliyyətsiz yanaşmırıq. Və çox, çox şükürlər. Bəli, nəzarət eləməyə bacarırıq artıq. Bu çox müsbət haldır ki, Azərbaycan gəncləri, Azərbaycanın vətəndaş cəmiyyəti artıq bu məsələni nəzarətsiz buraxmırlar. Və axıra qədər də gedirlər bu məsələ. Bəli. Və çox şükür ki, Azərbaycanda uşaqların qayğısına çox qalınır və Azərbaycanda uşaqlara zorakılıq halları çox yoxdur demək olar ki. Yüzdə bəlkə də 5-dir. Yəni biz indi onu heç analizə gətirmək də istəmirik. Çünki çox azdır. Dünya ilə Avropa ölkələri, heç qardaş Türkiyə ilə müqayisə eləyəndə çox azdır və təbii ki, bu qürur vericidir. Adi mən nəyə misal gətirim? Bayram günlərində mən şəhərə çıxanda o ataların, anaların əvvəllər Sovet zamanında atalar, analar uşaqları böyüklərin yanında o mentallıqdan dolayı heç qucaqlarına götürə bilmirdilər, öpə bilmirdilər. İndi çox sevindirici aldı. Doğrudan tam səmimi söyləyirəm, mən çox qürur hissi keçirirəm ki, o bayram günlərində istər az təminatlı, istər çox imkanlı ailələr, kimin gücü nəyə çatırsa, o uşaqları o əyləncə ilə təmin etməyə çalışır və inanın, danışanda da çox qürurlanıram ki, bu çox möhtəşəm aldı. Elə siz dediyiniz kimi, bu bizim cəmiyyətimizin bir rəyi nəticəsində, qınağı nəticəsində və sevgisi nəticəsində təbii ki, formalaşıb. Nə gözəl ki belədir. Bir daha söyləyim ki, bizim qonağımız Vamiq Şükürov idi, vəkil və elə uşaq haqlarından danışdıq. Mən sonda bir söz söyləmək istəyirəm ki, əsas məsələ istər yəni uşaqlardan götürək, lap kiçiklərdən götürək ki, əsas məsələ sevgidir. Bizim onlara verə biləcəyimiz, biz böyüklərin onlara verə biləcəyi əsas nüans sevgidir. Nə qədər çox onlar sevgi görsələr, bir o qədər də gələcəklərinə o sevgini daşıyacaqlar. Və onlar da sevgi dolu fərd olacaqlar. Odur ki, uşaqlarımızın haqlarını bilək, bilərək onları böyüdək və təbii ki, hər biri də vətənimizə, həmçinin dünyamıza uyğun böyüsünlər, yetişsinlər. Təşəkkür edirəm Vamiq müəllim, çox aydınlatdınız bizə sualları. Murad? Biz də təşəkkür edirik Vamiq müəllimə ki, efirimizə qatıldı və bizləri maraqlandıran suallara cavab verdi. Qısa fasiləyə ayrıldıq, dəyərli izləyicilərimiz, ardından efirimiz davam edəcək.